Özümün təsəvvür eləyin ki, Aytən xanım, 3 dənə avtobusum olduğu təqdirdə mən ölkədə avtobusu mən təmin eləyirdim. Bunu hamı gözəl bilir. Yəni mənim kimi ikinci bir belə əməkdaş yox idi ki, yəni ki, o tələbdən irəli gəlirdi. Bəli, mən sizə bir şey deyim. O vaxtda turizm şirkətləri mən bu sahəyə gəlməmişdən qabaq çox çətinliklər çəkirdilər. Necə çətinliklər çəkirdilər? Onların özləri gedirdilər avtovağzala. Gedirdilər avtovağzalda hər hansısa bir avtobusla danışırdılar. Həmən avtobus gedirdi misal üçün Bakı-Gürcüstan marşrut xətti üzrə. Həmən avtobus olurdu ki, gəlmirdi. Gəlmirdi, bu yazıq turizm şirkətinin 50 nəfər səhər tezdən adamı qalırdı yerdə. Amma bunlar məni tanıdıqdan sonra bunlar 2-3 nə bu turizm şirkətləri 3-5 avtobusun nömrələri var idi burada. Çətinliklər çəkirdilər. Amma mənim özüm Gürcüstanlı olduğum üçün birinci növbədə, ikinci növbədə də atam həmin marşrut xətti üzrə işlədiyinə görə mən bütün sürücü auditoriyasını tanıyırdım. Hamını tanıyırdım. Onların məndə Gürcüstan nömrələri, Gürcüstandakı ev nömrələri, nə bilim onun oğlunun nömrəsi, nə bilim hər birisinin nömrəsini mən götürürdüm ki, misal üçün və sabahsı günü mənə 100 dənə avtobus sifariş olduğu təqdirdə mən 120 dənə avtobus yığırdım özüm. Mən bilirdim ki, bunun 20-si gəlməyəcək.